bunların hansı işliyə bilər ay yeldəniz? Sən bunlar 5 aşağı bunların hamısı. Yəni bu formada atılıbsa bura, bunlar artıq istifadəyə yararsızdır. Mən o sizə əminliklə deyə bilərəm. Buna bax, bax belə bax. Buna bax. Buna bax. O kompüter üstə buna bax. 10 ildir, hə? 9 ildir bu gün. Bu gün 9 ili tamam. 19 oktyabr 2011-ci ildə müsadirə elədilər, gətirdilər. Bu gün 19 yəni oktyabr 2020-ci. Bugünkü gün. Düz 9 il bundan əvvəl. Özə burada da baxma. Buranın hamısı bizimdir. Bax, Aruz kompüter bizimdir. Bax, şey, printer, bunlar hamısı. Belə. Özə biz bax, bura bax. Bax, o bizim ən təzə kompüterimizdir. Deməli, üzü divara yazıq. Elə bir üzü divara qoyub güllələyiblər. Bax, bu da bizim, bax, gör, o savaş meydanlarında o üst-üstə yığılan meyitlər orada. Şəhidlər bizim. Bax, bu da bizim şəhid klaviaturalarımızdır. Ona bax, buradır. Buna bizim harddiskə bax, elə harddiskə bax. Nə bilir bu harddiskə? Yəni, bu, əgər ki, bu yerə bu formada atılıbsa, bu heç cürə işləyə bilməz. Yəni, qeyri-mümkündür. Çünki bu həssas bir içərisində metal var. O ən xırda bir... Eldənizi də təqdim elədək. Eldəniz kompüter mütəxəssisidir. Bu dostumuzdur. Mən gələndə xahiş elədim ki... Bural qazetinin... Həm də Bural qazetinin texniki işlər üzrə redaktorudur. Belə baxdım, dedim, bir gəlsin, baxsın. Ki, burada nə? Burada işə yox. Bu dostumuzdur. Mən gələndə xahiş elədim ki... Bural qazetinin... Həm də Bural qazetinin texniki işlər üzrə redaktorudur. Belə baxdım, dedim, bir gəlsin, baxsın. Ki, burada nə? Burada işə yarar heç nə. Yoxdur, yəqin ki, biz təbii ki, həm qəzetimizin xatirəsinə uyğun olaraq, biz bulmadan götürüləcəyik. Mən böyük ehtimalla yəqin ki, kuralım bir muzeyini yaradacaq. Amma belə bir muzey bəlkə yaratmaq olar. Buna bax. Amma təbii ki, rabitə nədir? Ədliyyə Nazirliyindən və Azərbaycan hökumətindən biz bunların hamısının Əvvəlcəm də bura şeydir, Nəğmin Osayın İtiraf Şöbəsinin 22-ci otağıdır. 22-ci otağı, elə mi? Çox maraqlıdır ki, sən deyirlər ki, 9 ildir buranın qapısı açılmıyor. Hətta buranın, bunun içinin istifadə olunan ən dəyərli, yəni ən lazımlı hissəsi belə yoxdur. Katrici yoxdur. Katrici yoxdur, bəli. Tək o özü bu printerdən dəyərli. Elən, bu şeydir. O skanerdir. Bu heçbir yaxşı skanerdir. Bu oxuyucudur. Bilmiyorum, bu bunu verecek. Bilmiyorum, bu bura. Ben bilmiyorum bunu. Aha. Ne işe yarayacak? Bizim Heydər Əliyevin ve İlham Əliyevin şekilleri var. Böyle bir şey Heydər Əliyevin, İlham Əliyevin şekillerini de şey. Buydu. Görün necə tozaqlıqlar. Yox, o 2015'dir. Bizlikdir. Bizlikdir, o sonra qarşıdır. Və burada var idi, Ramil Səfərov. Onda həbsdə idi, biz onun hüquqlarını müdafiə edirik. Ramil Səfərovun şəkli. Ha, maraqlıdır ki, printerlərin içində şey yox. Kartuşlarını götürürsün. İfadə olması bilən hissələr yoxdur. Bir də çıxır ki, onda götürürsün. Yox, onu deyəmərəm, amma mən onu deyim ki, bax, 2011-ci ildə bura məhkəmə binası idi. Sonra bu əşyaları mən həbsdən azad olunandan sonra 2015-də gəldik, burada sərgə ilə düzülmüşdü. Biz götürmək istəyirdik, vermədilər. Bundan sonra bu bina icra getdi Nərmanovda, o Bağrı Mostunun yanından o tərəfdə birinci mərtəbədə yerləşdi o 15 mərtəbəli binalar. Sonra Nərmanov məhkəməsinin yeni binası tikiləndən sonra buranı verdilər ona. Görək, indi o bizə nə verəcəklər onu bilmirəm. Amma bax, bu gördüklərimiz hamısı, bunun hamısından da ayrı xatirələrimiz var. Bunun heç biri bizim deyil. Nə mənada bizim deyil. Bunun bax, bunu bir şairimiz bizə almışdı. Hacıbala Abutalıbovun yazılarını o zaman çap eləyirdik. Bizim hörmətli bir şairimizin dostuydu. Bir dəfə Hacıbala Abutalıbovla Heydər Əliyevin bir şəkli var idi. Onu skaner eləmək istəyirdik. Dedim, valla skanerimiz yoxdur. Skanerimiz yoxdur. Bax, bunu onlar almışdı. Buradan birini bir deputat göndərmişdi. Yadındadır mı Məlay? Bir deputat sonra da bizi məhkəməyə verdi. Elində qalmış köhnə kompüteri bizə göndərmişdi. Bax, o televizor. Bu kompüteri bir başqa adam göndərmişdi. Belə də belə. Belə. Hətta Əfqan Muxtarının burada
redaksiyada 2-3 tane kompüter var idi. Bence bak onlar da buradadır köhnə. Hə bu nədir? Bak bu da yaxşı kompüter olmalı. Bu monitordur ama yararsız da. Bak bizim elə olmamışdı Eldəniz. Bizdə heç bir monitor elə... Ümumiyyətlə bu belə olsa benim işləməzdir. Hə o bizdə elə şey olmuyor. Yəni bizdə işdə yox. Bunun hamısı da işləyib. Hamısı işləyib. İndi bilmirəm biz bunun yaddaşında o Norton... Antivirus. Yox Norton proqram var idi. Bax o yaddaşda bizim çoxlu tərcümələrimiz var, kitablarımız var. Onları bilmiyorum götürə biləcəyik mi yaddaşına? Yalnız baxandan sonra bilmiyorlar. Yani Elçin. Bunlar ilk növbədə hələ istifadəyə yararlı olmalıdır. Elçin bəy, hə. Bizim şeyimiz var, o siyahımız var əlimizdə, yoxsa bunlar bizə siyahı ilə təqdim eləməlidir. Məhkəmənin qərardadına əsasən akt rəqib olunub, indi aktı gətirəcəklər. Yəni. Həmin aktla da var. Hə, hə. Hamısı orada o vaxt işlək vəziyyətdə götürüldü. İşləyən jurnalistlərin əlindən alındı. Mən götürülmədə də iştirak eləmişdim. Amma indi inanmıram ki, hansısa bir indi bunun işlək vəziyyəti olsun. Deməli, 9 ildir ən azından bir dövlətin bir otağını. İcranın bir otağını buna bizim əşyalarımız tutub, özü də baxın, heç olmasa bunu səliqə ilə bir yerə yığmaq olardı da, yəni. Mənim ürəyim ağrıyıb. Mən, bax, o kompüterin üzündəki o toz elə bir mənim göz yaşlarımdır da. Bala bax. Telefonlarımıza bax. Azərbaycan mətbuatına nə qədər bax, xidmət edib. Telefon belə ola bilməz axı. Bax, telefon belə ola bilməz. Telefonun şunudu var. Bu telefonu niyə götürdülər? Mən o zaman da deyirdim. Bu telefonu niyə götürdülər? Müsaadə elədilər, mən onu bilmirəm. Deyir, bax, bildi orada. Telefonun buna bax. Bu müddət ərzində, evet, bu məsələ... Buna bax. Bunlar hər rızda çıxarılıb, tələbkarlarının pulu ödənilməlidir. Bunlar hər rızda çıxarılıb, tələbkarlarının pulu ödənilməlidir. Yəni, məqsəd oydu ki, Xural qəzeti bağlanılsın. Məqsəd oydu, hə. Məqsəd oydu, şey hə. Olmadı. Faktiki məqsəd oydu. Biz onu Avropa Məhkəməsində də yazmışıq. Məsələn, hazırda da yəni sizin üzərinizdə icra olunmamış işlər qalır. Ramiz Mehdiyevin iddiası onlardan biridir. Bəli. Yəni onun Ramiz Mehdiyevə verilən olaraq da bizim canımız. Ramiz Mehdiyevin sifarişi ilə oldu bu. 10 minin üstündə. Biz bax məncə Avropa Məhkəməsi üçün elə əsil bax, əsil bax şey budur bax. Hə biz təqdim edəmişik. Ləvazimatdır. Bax materiala buna bax. Telefon belə götürülə bilməz axı. Telefon belə götürülə bilməz. Və orijinal olduğuna görə elə hər şeyi mən burada göstərim bəlkə. Bunu saxlanma şəraitini göstərim. Baxın. Faktiki məqsəd oydu. Biz onu Avropa Məhkəməsində də yazmışıq. Məsələn, qaytarılmalı. Hazırda da yəni sizin üzərinizdə icra olunmamış işlər qalır. Ramiz Mehdiyevin iddiası onlardan biridir. Bəli. Yəni onun Ramiz Mehdiyevə verilən olaraq da bizim canımız. Ramiz Mehdiyevin sifarişi ilə oldu bu. 10 minin üstündə. Biz bax məncə Avropa Məhkəməsi üçün elə əsil bax, əsil bax şey budur bax. Hə biz təqdim edəmişik. Ləvazimatdır. Bax materiala buna bax. Telefon belə götürülə bilməz axı. Telefon belə götürülə bilməz. Və orijinal olduğuna görə elə hər şeyi mən burada göstərim bəlkə. Bunu saxlanma şəraitini göstərim. Baxın. Buna bax. Bu faks aparatı bax. Bu belə bir halda. Bu telefon niyə müsadir olmuşu ki? Hə. Ümumiyyətlə işləməyimizin qarşısını almaq üçün nə lazım etsə onları götürmüşdülər. Belə, indi gözləyək, görək nəyi nə vaxtı götürəcəyik ona vaxtı. Bu vaxtdan bu kompüterlər...